qiyamətlər gündür. Düz 50 il əvvəl biz Fatih Axundovun astanasından içəri keçmişik. 69-cu il. Elədir. 74-cü ildə də Для товарища Сталина 25 лет туда, 25 лет сюда, разницы не играет. Уже каждая минута наша. Sizin hamınızı ayak üstə gördüyümə şadım. Allah verən ömrü yaşayır, amma ikinci elədiniz olmuyor ki, hərdən belə yığılsın. 2014-də yığıldı, indi 2019-dur. Bütün bir ildə oxuyan məzun. Allah mehribansızlığı çox görməsin. Getdim Ağdaşa. Ağdaşdan oturduq Kamranla gedirik Kənkirə Vaqif kimi. Yəni görüşənlərimiz var. Kamranla bir dəfə də getdik, Nadir Gilə çıxdı, elədirmi? Yəni hərdən... Bir dəfə də yazıb bizə ələ çıxmışdı. Hə. O təsadüf Kamranla asılıydı. Kamran dedi ki, mübarizə görmək istəyirəm, gəldik, tapdıq. Əsas məqsədimiz yığılıb görüşmək, biraz söhbət eləmək. Bir, 5 il bundan əvvəl görüşəndə bu yaşda artıq o qədər dəyişmir yəni. İllər yəni. İcazə versəniz. Kim danışmaq istəyir, bir göz. Özünüz haqqında məlumat verin, söhbət.